Tak, deməli yazırsan sən. Yazıram. 60 qradus yuxarı. Aha. Aha. Retroqradlı Merkuri. Retroqradlı Merkuri. Gələcəklər, ex sevgilər. Oha, oha, Sabina. Baxaq qoçlara. Qoçlar, diqqətli olun. Uğurunuz başqa yerə getməsin. Yürü. Sabina, mən burada rəşvət elədim. Bax, burada kartla. Buğalar. Buğalar. Keyfində olun. Heç kimi bənzəməyə çalışmayın. Özünüz kimi olun. Əkizlər, sizə bir gün şapalaq lazımdır ki, siz özünüzə gələsiniz. Xərçənglər, siz bugün qeyri-adekvat insanlarla rastlaşacaqsınız. Hətta onlar sizə padnoşka verə bilərlər. Şirlər, siz ad gününüzü yaman yedirirsiniz. Hərəkətlər bizə diqqət yetirin. Qızlar, bugün ekstrem hərəkətlərdən vazgeçin. Çünki getdikcə sizə qabaqda daha da maraqlı sürprizlər gözləyə bilər. Dərəzim, bir gündən gözlədiyiniz reallıqda tam başqa ola bilər. Hə, görürsünüz, bax, sizin içində işi kesirəm. 3 Əqrəblər, siz bugün də çox şey eləməyin. Prosta çox şey eləməyin. Qardaşlara məsləhət görürəm ki, gəlsinlər, bu kürdə çimsinlər. Qədə yıxılasın, gəlmə. Oxatanlar, siz bir gün Dərski olacaqsınız. Əmi, neçə yaşınız var? Sizə neçə lazımdır? Oğlaqlar, ulduzlar bugün deyir ki, siz dostlarınız darda qoymayacaqlar. Dolçalar, siz bir gün səsli mesajlarınıza mütləq cavab verin. Gülməli olmasa da, yenə də gülün də.
etmək. Heç o beləsin. Balıqlar, ulduzlar bugün deyir ki, siz güclü qadınla rastlaşacaqsınız. The way you shake it, I can't believe it. I ain't never seen a ass like that. The way you... Oy, deyilə vsə. Ulduzlar istəmirik içini. Bizə demək. Biz sağ olaşmalıyıq. Artıq məlumat bitdi yani. Ulduzlar deyir ki, vsə. Baka. Baka.